Çöç içi leksik bir gramatik skemine uygun olan sözü istəyir bizdən. Bir şey yarırsan, yara olur. Yaralayırsan, yaralanır. Getdi artıq. Üç leksik oldu. Götürmürük. Yoxlanmaq. Yoxla sözün kökü. N leksik, mag leksik. Bir leksik, mag leksik dedim. Gedib, beyin gedib. Mag nədir? Gramatik. Soruşuldu. Soruş sözün kökü. Ul leksik, duda, gramatik. Sonra, ləncidilmək. Lənc sözün kökü. Ləncidən nə yaranır? Ləncimək, ləncitmək, ləncidilmək. Bu da məc. Üç leksik, bir gramatik. Səpələndi. Səp sözün kökü. Səpələmək, səpələnmək. Bu da deyil. İki leksik, bir gramatik. Cavab oldu nə? Y variantı.